Müğənnə Yaqut Nərimanı qətli yetirməkdə ittiham olunan əri Anar Həşimov hakim qarşısında çıxarılıb. Nizami rayon məhkəməsində keçirilən iclasda prokuror təqsirləndirilən şəxs barədə həbs qəti imkan qərarı verilməsini istəyib. Məhkəmə istintaq orqanının təqdimatını əsaslı hesab edib. Qərarı əsasən Anar Həşimov barədə 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, 39 yaşlı Anar Həşimovun Nizami rayonunda birgə yaşadıqları mənzildə aralarında yaranmış mübahisə zamanı həyat yoldaşı 38 yaşında Yaqud Həşimovanı bıçaq xəsarətləri yetirməklə qəsdən öldürməsinə əsasdı şübhələr məyine edilib. Faktla bağlı Nizami rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Anar Həşimov şübhəli şəxs qismində tutulub.